Əfsuslar olsun ki, bəzi rayonlarda sahibkarlar incidilir, onların qarşısında süni əngəllər törədilir, onlardan yerli icra orqanları tərəfindən rüşvət, pay tələb olunur. Buna qətiyyən yol vermək olmaz və bu məsələlərə çox ciddi nəzarət olmalıdır. Prezident İlham Əliyev Saatlı və Biləsuva rayonlarının yeni təyin olunan icra başçıları Elmir Bağırov və Faiq Qürbətovla görüşdə belə deyib. Bildirib ki, sahibkarlar dövlət məmurlarından yalnız dəstək, kömək görməlidir və sahibkar ancaq dövlətin vergisini ödəməlidir. Bundan başqa heç bir vəsait heç kimə ödənilməməlidir. Və əlbəttə ki, o sahibkarlar ki, öz sosial məsuliyyətini dərk edir və ağır vəziyyətə yaşayan insanlara əl tutur, əlbəttə ki, o sahibkarlara mənim münasibətim də fərqlidir, müsbətdir və şadam ki, son illərdə belə sahibkarların sayı artmaqdadır. Dövlət sahibkarlara dəstək göstərir, müdafiə edir, şərait yaradır, onların gəlirlərinin artırılmasına çalışır. Sahibkarlar da öz növbəsində dövlətin vergisini qəpiyinə qədər ödəməlidirlər. Burada kölgə iqtisadiyyatına yol verilməməlidir, ikili mühasibat olmamalıdır və əgər olarsa bu sahibkarlar məsuliyyətə cəlb edilməlidir və eyni zamanda bugün hələ də ağır vəziyyətdə yaşayan insanlara köməklik göstərməlidirlər. Dövlət başçısı yeni təyin olunan icra başçılarına tövsiyələrini verib. Bildirib ki, onlar rəhbərliyə edəcəkləri rayonlara sərmayə cəlbinə çalışmalı, investorlar üçün şərait yaratmalıdırlar. Aqrar sektorun inkişafına xüsusi diqqət yetirilməlidir. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə Azərbaycanda sözdə yox, əməldə aparılır, deyən prezident qeyd edib ki, bu mübarizəni xalq yüksək qiymətləndirir. Prezident İlham Əliyev məmurların təvazökar olmasının önəmini qeyd edib. Bəzi hallarda bəzi xırda səviyyəli məmurlar özlərini elə aparırlar ki, sanki bütün dünya bunlara borcludur. Özlərini ağa kimi, xan kimi aparırlar. İnsanlara yuxarıdan aşağı baxırlar. Mən demişəm dəfələrlə ki, bütün dövlət məmurları prezident başda olmaqla xalqın xidmətçisidir. Bəs buna görə biz bu vəzifədəyik. Buna görə xalq mənə etibar göstərib və mən bütün təyin elədiyim kadrlardan bunu tələb edirəm. Ancaq əfsuslar olsun ki, bir çox hallarda, bəzi hallarda yox, bir çox hallarda dövlət məmurları özlərini apara bilmirlər. Onlar hesab edirlər ki, onlara hansı xüsusi imtiyaz verilib. Onlar qanunları pozurlar. Bəzi hallarda çox ciddi pozurlar. Cəmiyyətimizdə formalaşmış ənənəvi davranış qaydaları pozurlar. Özünü xalqdan yuxarıda hiss edirlər. Təkəbbürlə yanaşırlar. Ona görə belə hallar mənə məruzə ediləndə dərhal müvafiq göstərişlər verilir və bu insanlar cəzalandırılır. Ya inzibati qaydada, ya da ki, cinayət məsuliyyətinə cəlb edilir. Rəhbərin təvazökarlığı onun yaraşığıdır, deyən dövlət başçısı bildirib ki, rəhbərin öz tabeliyində olan insanlardan nə isə tələb etməyə mənəvi haqq olmalıdır. Əgər bu mənəvi haqq yoxdursa, nə istəyirsiniz deyin, nə istəyirsiniz eləyin, sizə nə hörmət olacaq, nə də ki, rəğbət olacaq. Ona görə siz məişətdə də nümunə olmalısınız, işdə də nümunə olmalısınız. Və özünüzü təvəzzükar aparmalısınız. Bu, bütün məmurlara aiddir. Bütün məmurlara, bütün ictimai işlərdə işləyən insanlara. Və bizim bu məsələ ilə bağlı siyasətimiz eyni zamanda konkret işlərdə də özünü göstərir. Hesab edirəm ki, hər kəs artıq bunu özü üçün yaqin edib və qaydaların pozulması və bunun acı nəticələri hər kəs üçün dərs olmalıdır. Prezident İlham Əliyev kadr siyasətinin düzgün aparılmasının önəmini vurğulayıb, qeyd edib ki, bəzi hallarda rəhbərlər özlərinə yaxın olan, özlərinə sadiq saydıqları kadrlar önə çəkirlər və o kadrların digər xüsusiyyətləri nəzərə alınmır. İlk növbədə hansısa məmura yox, dövlətə, vətənə sədaqətli insanlar önə çəkilməlidir.